getirir. Bayaq baxıram mən siyahıya, milli komandalarda 10 nəfər xarici məşqçi var. A millidə, U21 millisində, U19 millisində. Üçü də xarici komandaların baş məşqçidir. Bu qədər yerli məşqçilərimiz var. Niyə onlara sahib çıxmır bu komanda? Niyə onlara dəyər vermirlər? Ayxan Abbasovu neçə illərdir, son illər Azərbaycan futbolunda öz üzərində işləyən, çalışan, gedib o pro kateqoriyasını alan məşqçilərimizdən biri olub. Sumqayıtı ilk dəfə Avropa Ligasına o məşqçi çıxardıb. Deyəsən, bundan əvvəl də Zirəni də elə Ayxan Abbasovun rəhbərliyi altında Zirəni o çıxartmışdı. Bunun gətirib komandanı çıxardıb bu səviyyə, Avropa Kubokuna. Sonra klub rəhbərliyinin günahı uzbatından, ya maliyyənin azalması səbəbindən mi? Futbolçular gedir, istədiyi, onun istədiyi futbolçular gəlmir. Komanda enişə doğru gedir. Adım qoyurlar ki, maliyyə yoxdur. Gedirlər Ayxan Abbasovdan 5 qat artıq bahalı olan Baqanı gətirirlər. Bu hansı məntiqə çıxır? Ümumiyyətlə, bu strategiya nəyə hesablanıb? Baqanı bura nəyə görə gətiriblər? Milli komandaya aparmaq üçün Azərbaycan futbolunu, yəni bu tramplindir. Yəni AFFA-nı idarə edənlər və onun kadrları bu günlərin Neftçinin rəhbərliyində olsun, Sumqayıtın rəhbərliyində olsun. Azərbaycan futboluna təcrübə meydanı kimi baxırlar. Laboratoriyadır bura. Yəni mən gəlim eksperiment edeyim. Hə, alındı, alınmadı, getdi. Bura dövlətin qurumlarından pul xərclənir. Dövlətin qurumlarından xərclənir. Kimsə öz cibindən bura pul xərclənmir. Və bunun hesabı verilməlidir. Və artıq mən düşünürəm ki, dövlət qurumları AFFA-dan da, AFFA-dan maliyyələşən digər klubların hər birindən də o maliyyələşmənin hesabatını aparmalıdır. Yəni, başa düşürük, UEFA-nın tələblərinə görə dövlət qurumu birbaşa müdaxilə edə bilməz. Amma pulu dövlət qurumları. Azərbaycan dövləti futboluna pul ayırmasaydı, bugün futbol olmayacaqdı ölkədə. Dövlətin vəsaiti hesabına indiyə qədər ayaqda qalıb. Və bunun artıq hesabı sorulmalıdır bu insanlardan. Yəni, bu qədər də olmaz. Hər istədiyini edirlər. Elə bir bunların şəxsi obyektidir. AFFA-nın şəxsi obyektidir. Sumqayda istədiyini gətirir. Neftçiyə istədiyini gətirir. Neftçini 5 yerdən idarə olunur. Belə klub mu olur? Azərbaycanın bu qədər tarixi köşə olan bir klubdur. Yəni, bu cür bu idarə etmə metodu ümumiyyətlə dəyişilməlidir və bunlara nəzarət olmalıdır, yeri gələndə də cəza da olmalıdır. Çünki artıq başqa bir yolu qalmayıb bunlarla. Yəni, cəza olmadığı müddətdə hər istədiklərini eləyəcəklər. Nə medianı sayırlar, nə azarkeşi sayırlar, nə ictimai fikri eşidirlər. Ona görə də ciddi bir tədbir görülməlidir bunlar barəsində, ölçü götürülməlidir və futbolda necə ki digər federasiyalarımızda o islahatlar gedir və biz onların nəticələrini görürük, müsbət nəticələrini, o cümlədən Güləş Federasiyasında. Üç komandanın üçü də Avropa çempionu oldu. Bir müsbətə doğru deməli nəyəcə var. Federasiyalardakı dəyişikliklər effektini verir və ümid edirəm ki, bu cüzdədə də olacaq, boksda da olacaq və eyni şey futbolda da olmalıdır. Bu məsələyə əl qoyulmasa Azərbaycan futbolu onsuz da böhrandadır, bundan sonra da böhrana dərinləşəcək və batıb gedəcəkdir.